Həftə içi 5 gün sizi narahat edən suallara cavab tapmaq üçün qarşınızda olacağıq. Böyrək xəstəlikləri genetik ola bilərmi? Düzgün aparılmayan müalicə nəyə səbəb olur? Diqqətli olun. Mahmudov Böyrək Mərkəzinin həkim nefroloqu Rəşid Mahmudov qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Bu dəfəki yaşamaq gözəldir nefrində. Xranki böyrək çatışmazlığında yaranan kreatinin sitdə çıxartdığı zülalın miqdarından, bunun yaranma səbəblərindən, diaqnostikasından, müayinə və müalicə üsulları haqqında danışacağıq. Sağlamlıq üçün özünüzə mütləq vaxt ayırın.